Mənə Maxaçqaladan bir nəfər yazdı. Dedi ki, Bəhrul, burada bir evli qadınla münasibətdə idi. Və ona görə də cəzalandırılıbdır. Əmirov Bəhrul Soltanoğlu yoxa çıxmasında adı hallanan Rafiq hal-hazırda bizimlə bağlantıdadır. Buyur Rafiq. O mənim yanıma gəlib işləyib, gəlib birinci də işləyib, pulun haqqı hesabım vermişəm, gedib. Aha. Buradan mənim yanıma çıxıb gedib evlərinə. İkinci də zəng vurub ki, qayıdım yanıma, demişəm qayıt. Gəlib mənim yanıma, qardaşını da götürüb, Ruslan, qardaşını da götürüb gəlib mənim yanıma. Aha. Gəlib işləyib, qardaş işlədi, haqqı hesabımız nədir, o bıçaq davasıdır, hay davadır, bu şey olmayıb. Aha. Onun bir söz söhbət olub. Orada o zaman da məhiyyət olmayıb. O mənə deyib ki, mən səninlə işləmək istəmirəm. O da birinci mərtəbədə əl adında bir oğlan vardı. O yanına çəkdi ki, gəl mənimlə işlə. Aha. Mənim də xadiyyənim dedi ki, Bəhrul, səni burada görməyim. Ona görə ki, səni Rafiq gətirib işləmirsən Rafiqlə, bizim obyektdə görməyim. Aha. Onda eşitdim ki, bu əlinin arıba deyilən evlərinə zəng eləb, o dədəsinə bilir, anasına, qardaşına. Necə? Necə? Əlinin həyat yoldaşının xanımıyla? Bəli, mən evlənəcəm. Qardaşı da bilir, qardaşına zəng vurub. Mən də burdan qardaşa zəng vurdum ki, bax, qardaşım mənim yanımdan gedir, sonra mənə demə, mənim yanıma illərlə 200 uşaq gəlir gedir, 200. Bu əlinin iş yoldaşının xanımıyla ailə mi qurur dedin? Bəli, onun üç uşağı vardı, onun uşağını saxlayırdı o, onun produktunu daşıyırdı, onun kənddə kartoşkasını alağın vırırdı. Bəs Əlidən soruşdun mu ki, həyat yoldaşın hanı? Əlinin yanında. Bəs onda Bəhruz hanı? Bəhruz ondan sonra onunla işləyib ayrılandan sonra ondan soruşdu, nedir bilmirəm, məndən ayrıldı, getdi xasa yurda. Sonra onlar Əligil, evi satdılar. Köşdülər, o Bəhruz bir momentdə yoxa çıxandı, Əligil evi satdılar, dedə biz çıxırıq. Onun yoldaşından soruşdum. Sonra el oldu, bu Bəhruz yoxa çıxandan sonra bunlar qayıtdılar, yenə abrahtın geri. Əlinin xanımı ilə münasibəti qurduğunu bunlara zəng eləyib dedin mi? Onun dədəsi anası deyə o bilirlər, özləri dədəsi də bilir, qardaşı da bilir ki, anasına zəng eləyib, dədəsinə zəng eləyib ki, mən əlinin arvadını gətirirəm onu evlənməyə, Azərbaycana. Onun dədəsi anası gözəl bilir hamısı, niyə açıb demirlər? Bəhruzun həyatda olduğuna inanırsan ya yox? İnanmam, niyə inanmıram? Bəs hardadır? Bilmirəm, ne deyirəm, başqa sandam xanım.